Futbol ictimaiyyətimiz bu səhəri acı xəbərlə açdı. Azərbaycan futbolu üçün adı qədər böyük işlər görmüş Böyük Ağa Hacıyev uzun sürən xəstəlikdən sonra dünyasını dəyişdi. Məşqçi karyerasından Qarabağ klubunda başlamış zəif ləqəbli mütəxəssis sonradan Araz Naxçıvan klubunda fəaliyyətini davam etdirmişdi. Bir müddət ölkə xaricinə yollanan mütəxəssis İranda maşınsazi klubunda çalışmışdı. 2004-2005-ci illərdə traktorsaziyə rəhbərlik etmiş Böyük Ağa Hacıyev milli komandada Vaqif Sadıqovun köməkçisi vəzifəsində də işləmişdi. Təcrübəli mütəxəssis 2006-cı ildə Bakı klubu ilə Azərbaycan çempionatını qazanmış, daha sonra Standart klubunda fəaliyyətini davam etdirmişdi. Şübhəsiz ki, məşqçi karyerası ərzində ən böyük uğurunu Neftçi ilə əldə etmişdi. 2011-2012-ci illər mövsümündə flaqmanla çempionluğu yaşamış Hacıyev komandanın sükanı arxasında Avropa Liqasının qrup mərhələsinə vəsiqə qazanmışdı. Son zamanlar fəaliyyətini AFFA Məşqçilər Komitəsində davam etdirən Böyük Ağa Hacıyev məsləkdaşlarının yaddaşında peşəkar məşqçi, prinsipial insan kimi qalıb. Aqressiv fikirləri ilə, sözləri ilə mən bunu açıq deyə bilərəm. Yəni həmişə onun öz məsəl fikri olardı, ayrıca fikri olardı. Yəni o fikirlər də doğrudan da məsələn futbol sahəsində çox bu yaxşı fikirlər idi. Yəni lazımlı fikirlər idi. Hər zaman yerli məşqçilərin uğuruna sevinən Böyük Ağa Hacıyev bir cümləni daim təkrar edərdi. Qaranquşlar gəldi gedərdi. Bizə sərçələr qalacaq. Qazandığı uğurlara baxmayaraq məşqçi son günlərinə kimi yaşıl meydanda olmağı arzulayırdı. O mən sizə söyləyirəm, bu Allahın qismətidir, yadınızdan çıxmasın. Bu günləri Lənkərə nədir? Barselonadır, Liverpooldur. Ya belə götürək ki, Lənkəran hansısa bir qeyri-adi futbol oynamır. Sizəcə şahidi olduqsa biz Lənkəranda oyunda da öz səhvimizdən uzduq. Yəni ki, bir dənə təsadüfü vurulan qol öz qapımıza. Oyunun taliyyəyi nəll elədi. Özə bu kubok oyunları elə oyundu ki, gec-tez görüşəcəyik də. Biri var gec, biri var tez. Elə hadi başdan görüşək də. Və aramızdakı məsələlərə aydınlıq gətirək. Düzdür, görüşəcəyik. Sadəcə geci tezi var. Özdə həmin gün hamının məsələsinə aydınlıq gələcək. Mehman Rəsulov, Real TV.